Azerbaycan əskəri dayanma get irəli Şuşa Füzuli Ağdamı Laçını Kəlbəcəri qaytar geri Zəngilanı Qubadlını Cəbrayılı Xocalını qaytar geri Unutma şəhidlər ölməz Doğma vətən bölünməz Bir kərə yüksələn bayraq Bir daha ölməz Əziz tamaşaçılarımız, xoş gördük sizin hər birinizi. Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı hər dəfə olduğu kimi yenə Azərbaycanın rayonlarını, kəndlərini qarış-qarış gəzir. Qəhrəman oğullarımızın ailələrinə ziyarətə getməyi biz özümüzə şərəf bilirik. O anaların qarşısında diz çöküb əllərini öpməyi özümüzə şərəf bilirik. Bu dəfə də Şabran torpağındayıq. Şabranın bir qəhrəman oğlu. Hərbiçimiz Gizir Sahil Aslanovun evinin qonağı olacaq. Ziyalılarımız da bizimlə bərabər gəlib. Hər dəfə bilirsiniz ki, Qarabağ Azərbaycandır proqramı Azərbaycanın rayonlarına gəzəndə, şəhidlərimizin evlərinə gedəndə mütləq bizimlə bərabər ziyalılarımız gəlir. Bugün də buradadır, sənətkarımız buradadır, Elza xanım buradadır, bizimlə bərabərdir, Elxan Qaraxan oğlu buradadır, həmişə olduğu kimi. Bax, bu insanlar, bu dəyərli insanlar, Qəmər xanım, Mahirə xanım, Dilbər xanım, bu dəyərli insanlar biz artıq komanda şəklində Azərbaycanımızın bax, bu müqəddəs evlərini, ziyarətgahlarını gəzirik və hər birinizə arzu edirəm, bu komandaya qoşulmaq istəyənlər, Bizim yanımızda olmaq istəyənlər, düzdür, bu hər kəsə nəsib olmur. Gərək Allah özü imkan verə, şərait verə ki, bu komandaya qoşulub o müqəddəs qapıları aça biləsən. Necə? Ziyarət ocaqlarıdır. Hər adama qapını Allah dalı açmır. O xoşbəxtliyi görmək istəyənlər, o necə deyərlər, savabı yaşamaq istəyənlər, o qürur yaşamaq istəyənlər gələ bilərlər, düzdürsün. Bir çağırışdır bu. Nuranə xanım, haqqınız danılmaz Space Televiziyası olaraq, mən yenə dönə-dönə vurğuluyuram bunu. Sizin əməyiniz çox böyükdür, maşallah. Hər bir qadın istəyər ki, ailəsində sizin ocağında olsun, amma siz bu günləri xalqımızın yanındasınız. Sənətdə olmaq asandır bu günlər, amma sənətçi olaraq xalqın yanında olmaq, xalqın ətrafında olmaq, xalqın arxasında olmaq çox çətindir. Bu missiyanı bizə yaşadırsınızsa Space Televiziyası olaraq, biz sizə təşəkkürümüzü bildirirəm, Elza xanım təbii ki. Təşəkkür edirəm və arzu edirəm ki, Elxan müəllim, hər zaman sizin idarə etdiyiniz maşınınız Azərbaycanın kəndlərini oba-oba gəzsin, şəhidlərin ailələrini gəzsin və o maşının sağ və sol pəncərələrində həmişəki kimi Azərbaycanın və Türkiyənin bayraqları dalğalansın. Bəli, əlbəttə ki, amin. Mən də bu torpaqları gəzirəm, doğrudan da çox mənə doğmadır. Fəxr edirəm Azərbaycanımızın hər bir bölgəsinə, hər bir güşəsinə. Şabran rayonunun, Şabran şəhərinin Dağbilici kəndində Aslanov Sahil Əhliman oğlu döyüş yoldaşlarına xatirə. Öfəsi burada ucaldılıb. Şəhidlər ölməz, vətən bölünməz. Həqiqətən, bax bu qəhrəman oğulun ki, qarşısında dayanmışıq. Bax, bu oğulların hər birinin, bax, beləcə fotosu arxamızdadır. Sanki Azərbaycanın arxasında dayanıblar. Vüqarlı oğullarımız, qürurlu oğullarımız, fəxir yerlərimiz, Qarabağımızı bütövləşdirən oğullarımız, Azərbaycanın sərhədlərini bütövləşdirən oğullarımız və Şabranlılarımız, hə? Mahirə xanım, qürurlanırsınız, hə? Əlbəttə, Nuranə xanım, ilk öncə mən öz minnətdarlığımı Space Televiziyasına və sonra da sizə bildirirəm. O, hər insana nəsib olmur. Allah hər insana yazmır, nəsib etmir şəhidin qapısını açmaq, şəhidi ziyarət eləmək, şəhid analarının əlindən öpmək. Əlbəttə, mənim üçün də bugün çox fəxirdir və mən qürur hissi keçirdirəm ki, siz bugün mənim anamın, atamın belə əziz kəndi olan Şabranın Dağbilici kəndinə gəlmişsiniz. Mənim atam burada böyüyüb boya başa çatıb. Burada məktəbə gedib, həmçinin anam da, sahil də bizim Dağbilici kəndinin vüqarıdır, əzəmətidir, dağıdır, fəxridir. Əgər bu zamana qədər sahili təkcə Dağbilici kəndi tanıyırdısa, onu qonşuları tanıyırdısa, mən çox fəxr edirəm, qürur hissi keçirdirəm ki, indi onu bütün Azərbaycan tanıyır, indi onu bütün Azərbaycanın oğulları tanıyır, qızları tanıyır, anaları tanıyır, ataları tanıyır.
torpaq o zaman torpaq olur ki, onun uğrunda ölən şəhidlər var. Bayraq da o zaman bayraq olur ki, onun uğrunda ölən şəhidlərinin bax qanı sızır bu bayrağın üzərinə. Mən yenə də deyirəm, sizə minnətdaram. Sizin nə qədər ki sizin bu Qarabağ Azərbaycandır verilişiniz var, demək ki biz də varıq. Şükürlər olsun. Və bizim şəhidimizin evi, bax mübarək evi qarşıdadır. Bax elə o evə piyada gedəkmi? Gəlin. Gəlin Dilbər xanım. Bizim Dilbər xanımın da bilirsiniz ki, hərbiçi ailəsidir. Oğlu hərbiçidir. Salam anam, xoş gördük sizi. Dağbilici kəndinin cəmaatı. Mən də Əli şəhid bacısıyam. Şəhid bacısısınız. Allah, onda getdi Elza xanım. Hə. Aha. Onda getdi. Mən də şəhid bacısıyam. Allah şəhidinizə rəhmət. Şəhidinizə qurban. Şəhidin adını deyin görüm. Hacı Əliyev. Əli Hacıyev. Hacı Əliyev. Hacı Əliyev. Hacı Əliyev. Məktəb adınadır. Birinci Qarabağ müharibəsi. Hə, 93. 93. Aprel döyüşlərində. 93-cü il. Onların qanları yerdə qalmadı. Aprel döyüşlərində Kəlbəcər oğlunda şəhid olmuşdur. Qardaşımız. Qardaşım. Məktəb də deməli Dağbilici kəndində məktəb onun adınadır. Hə, onun adınadır. Bu sahildə elə mənim balamdır, qonşumdur, cəmaatımdır, fəxrimizdir. Bax, bu küçədə böyüyüb, bu kənddə böyüyüb, başa çatıb, kəndin ağıllı balası idi, tərbiyəli idi. Allah ona rəhmət eləsin. Sizin qardaşınızın 93-cü ildə şəhid olan Hacı qəhrəmanımızın qisasını elə sahil aldı. Sahil aldı. Sahil aldı. Halal, halal, halal olsun bu oğullara. Bu da şəhidimizin atasıdır. Şəhidimizin evidir. Məni ilə bir sinifdə oxuyub. Sinif yoldaşınızdır. Sinif yoldaşım olan atası. Görmə oğullar böyütmüsünüz siz. Allah onlara. O cənnət düşüdür. O ölməyib. Şəhidlər ölməyib. Çox doğru, çox doğru. Ölməyib. Salam mələyim. Bu evdə tərbiyəli, böyüyü, başa çatıb. Şəhidimizin atasısınız. Hoş gördük. Əmanət ol, şəhid qardaşım. Tərlan kimi ötüb keçdi, ən ucaq zirvəni seçdi. Allaha əmanət ol, şəhid qardaşım. Qəhrəman bir oğlun qapısından içəri girmək doğrudan da vüqardır, qürurdur. Çox təşəkkür edirik sizə ki, belə bir oğul böyütmüsünüz, boya başa çatdırmışsınız. Bu oğul bugün bizə bax, Şabranda böyüyüb Qarabağı görməmişdi ki, düzdür. Şabranda böyüyən bir oğul Qarabağ torpaqlarını biz azərbaycanlılara qaytarıb. Haqqı ödənlər mi oğulların? Ödənməz, heç vaxt ödənməz haqlar. İcazə verirsiniz mi? Bax, bu ziyarətgahdan qapıdan içəri giririk, əziz tamaşaçılarımız. Müqəddəs bir yerdir, müqəddəs bir ocağa gəlirik, ziyarətgaha gəlirik. Allah sizin hər birinizə nəsib eləsin ki, belə ziyarətgahları siz də bizimlə bərabər ziyarət eləyəsiniz. Salam əleyküm.
Hörmətli tamaşaçılarımız, biz bilmirəm Şabrandan deyəsən çox uzaqlaşdıq. Lap dağların qoynuna qalxdıq. Hündür bir yerdəyik. Dağbilici kəndi Şabrandan xeyli hündürdədir. Əsl dağ havası var. Biraz da üşüdür adam. Bax bu dağların qoynunda böyüyən bu qəhrəman oğlumuz Sahil adlı qəhrəman bir oğlumuz. Elə dağlar oğlu dağların qoynunda olan Qarabağı qorudu. Dağların qoynunda olan Şuşanı qorudu. Vətənimizi qorudu, elimizi, obamızı qorudu ki, Şuşamızda, Qarabağımızda Azərbaycanın bayrağı dalğalansın. Qürurlandığımız oğullarımız. Bu süfrənin başında elə bir vüqarlı kişi oturub ki, baxın, Azərbaycanın qeyrət simvoludur bu kişilər. Bizim namusumuz, qeyrətimiz, fəxrimiz, vüqarımız, bax sizlərsiniz, bax sizlərin siması bizim Azərbaycanın qeyrətidir, qeyrət simvolusunuz. O qədər sizə borcluyuq ki, o qədər sizin qarşınızda borclu özümüzü hiss edirik ki, xalq olaraq, millət olaraq, hər birimizin sizə minnət borcumuz var. Başda Ali Baş Komandan, Cənab Prezidentimiz, Sərkərdəmiz, bütün hərbiçilərimiz, bütün ordumuz, bütün millətimiz, kiçiyindən tutmuş böyüyünə qədər hər birimizin sizə bir borcumuz var. Və o borcdan heç vaxt çıxa bilmərik. Çünki sizin oğullarınız elə bir ad qoydular getdilər ki, tarixə öz adlarını elə yazdılar getdilər ki, yəni onların etdiyini bizlər heç vaxt edə bilmərik. Nə etsək Azərbaycan üçün, qalın-qalın kitablar yazaq, Elza xanım, mahnılar oxuyaq, şeirlər yazaq, mahnılar bəstələyək, nə etsək, ixtiralar edək, yenə də onların vətən qarşısında etdiyinin bir zərrəsini belə eləyə bilmərik. Candan şirin heç nə yoxdur. Bu oğullar canından keçməyi bacardılar. Biz bacara bilirikmi bunu? Mən bacara bilirəmmi bu? Mən canımdan keçə bilmişəmmi vətən üçün? Yox. Amma Sahil canından keçib. Bəs himnimizdə nə deyir? Hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Sahilin timsalında bütün şəhidlərimiz o şirin canlarından keçib o şəhidliyi adına ucaldılar. Ana, sənin qarşında baş əyirəm. Sənin simanda bütün şəhid analarının qarşısında baş əyirəm. Sahil bizim Dağbilici kəndinin fəxridir, vüqarıdır. Bizim qeyrətimizdir. Bizim hər şeyimizdir. Çünki Sahil kimi oğullar Xankəndini bizə qaytardı. Sahil kimi oğullar bütün geridə qalan torpaqları bizə qaytardı. Birləşdirdi və bütün Azərbaycan. Mən birinci dəfədir, mən öz yaşadığım kəndə bütöv bir qalib Azərbaycanın vətəndaşı kimi gəlirəm. Başka və mən başqa qürurdu, başqa sevmiş və mən buna görə sənə təşəkkür edirəm. Və mən öz minnətdarlığımı Ali Baş Komandanımız Cənab İlham Əliyevə bildirirəm. Bizim mütəfəkkir şairimiz Hüseyn Cavidin gözəl bir şeiri var. Kəssə hər kəs tökülən qan izini, qurtaran dahi odur yer üzünə. Bilirsiniz, İlham Əliyev dahidir. Çünki Azərbaycan qan izini götürdü. Azərbaycanda axıdılan qanların qarşısını aldı və bütöv qalib Azərbaycanı dünyaya tanıtdı. Və biz bura bir qalib ölkənin vətəndaşı kimi gəldik. Nuranə xanım, sizə təşəkkür edirəm. Xurman, sənə təşəkkür edirəm, əziz ata. Sənə minnətdarlığımı bildirirəm ki, bizim kəndimiz, bizim Dağbilici kəndi Sahil kimi belə vətənpərvər oğulları yetişdirir. Sizin kimi valideynlərdir onları yetişdirən. Bilirsiniz, valideynin, evladın vətənpərvər yetişməsində böyük rolu var. Çünki bu ailəni mən uzun illərdir tanıyıram və bizim yəni, qohumumuzdur. O qədər yəni, belə əziyyətlə o övladlarını böyüdüb, halallıqla və o qədər də onun qeyriyyətli evladları var, zəhmətkeş ailədilər və bir nümunədilər və onun oğlu da Sahil bir nümunəvi oğul kimi adını tarixə yazdı. Nur içində yatsın. Azərbaycan əskəri dayanma get irəli
Şuşa, Füzuli, Ağdamı, Laçını, Kəlbəcəri qaytar geri. Zəngilanı, Qubadlını, Cəbrayılı, Xocalını qaytar geri. Unutma, şəhidlər ölməz, doğma vətən bölünməz. Bir kərə yüksələn bayraq bir daha enməz. Bilmirəm, mən yəqin siz o uşaqların beşiyində laylay çalanda vətən laylasını çalmışsınız ki, onlar bugün vətənə layiq övladlar oldu. Amma yenə də biz sizlərin qabağında baş əyirik. Vətən hər zaman sizindir. Vətən hər zaman sizin keşinizdə duracaq. Çünki siz seçilmiş insanlarıq. Mən bunu həmişə deyirəm. O şərəf və layiqətə hər ana layiq görülmür. Hər ananın övladı seçilmir. Bu günləri bizim peyğəmbərlərimizin, müqəddəs ruhların yanında olan o müqəddəs övladlarımızdır bizim. Ki bu günləri Azərbaycanın bütövlüyünü bütün dünyaya car çəkib dedilər ki, bax bu da Azərbaycan övladı, bax bu da Azərbaycan anası, bax bu sizin evinizin əziyyətini, zəhmətində böyütdüyünüz o pak övladın, paklar, təmizlər, şəffaflar elə bilər vətən üçün özlərini qurban və onların qabağında siz bugün qəhrəmansınız. Qəhrəman ananın qəhrəman övladı olar. Vətən sizinlə fəxr eləyir. Və bu günləri, bax bizi bu yolu, bəlkə də ömrümüzdə axıracan qismət ola bilməzdi, biz bilməzdi ki, məsələn, Siyazəndə belə bir yer var, amma sənin oğlun bizə öz adı ilə, öz qəhrəmanlığı ilə bura gətirdi. Əllərindən öpürəm canım ana. Sənə o göz yaşları yaraşmır. Sən bir fəxr edən, seçilmiş bir anasan. Həm qəhrəman ana övladı, həm vətənini tanıdan, həm vətəndə şəhid olan, qanlı tökən. Bilmirəm nə sözlər deyim ki, bunları mən hifz eləyim, onları bir necə, onları mən vəsf eləyim ki, oxşayım, amma ki heç nə çatmır. Nuranə demişkən, nə eləsək də, canımızı belə fəda eləsək də, biz o canımızı elə belə fəda edirik. Onu bacara bilmirik. Nə xoş ana sənin halı var. Mən hərdən inanın, bax, bəlkə də məni qınıyarsınız, deyərsiniz ki, yalandan deyir, Qəmər xan deyir ki, belə, mən bugün şəhid anası olsam, mən fəxr eləyərəm. İnan ki, çünki o ölməzliyin, hamımız ölüb gedəcəyik də onsuz da, bugünü var, sabahı var. Amma ki, o gözəl adla ölmək özü bir fəxarətdir. Qəhrəman atası kimi nə deyə bilərəm? Ən birinci onu deyərdim ki, çox sağ olsun dövlətimiz. Başqa, mən üçün ağırdır danışmaq biraz. Bir dənə də söz deyim sizə, çox istəyərdim ki, o məni birazcık incidəydi. Bugün məni yandırmaz. Uşaqsız incidərdi? Hə, incidərdi, məni bulabı yandırmaz o. Azərbaycanımızın müxtəlif bölgələrində şəhid ailələrində oluruq və əziz tamaşaçılarımız. Qurban olaq bu bayraqlara, bu bayraqlar uğruna gedib oğullarımız canlarını fəda veriblər. Bütün şəhid ataları bax bu sözü deyir. Yəni biz sıradan bu sözü ifadə etmirik ki, şəhidlərimiz seçilmişdir. Həqiqətən seçilmiş uşaqlardır. Görün, ata deyir ki, bircə dəfə xətirmə dəmir. Yəni bir dəfə sözünüzdən çıxmayıb, hə? Halal olsun sizin ona verdiyiniz tərbiyyə. Halal olsun sizin ona verdiyiniz vətən sevgisinə. Siz ona vətəni sevdirməsəydiniz, o gedib bizim üçün o Qarabağı almazdı. Gəzirikdə Nuranə xanım, şəhid ailələrini görürsünüz, bütün şəhid olan şəhidlərimizin hamısına valideynlər o sözü deyir. Deyir ki, çaşı, sanki elə bir ki, bu insanlar seçilmişdir. Şəhidliyə də demək olar ki, zirvəsinə qalxmaq üçün gələk seçilmiş insan olasan. Seçilmiş insan kimi dünyaya gələsən. Bizim bu oğlumuzla seçilmiş insan kimi dünyaya gəlib ki, baxın necə valideyn o evladdan razıdır. Yenə deyirəm, ay atam, siz başınızı dik tutun. Biz sizə minnətdarıq. Biz bu günləri, bu bütöv Azərbaycan üçün sizə minnətdarıq. Sizin o incimədiyiniz, o oğlunuzun ruhuna minnətdarıq, canına minnətdarıq ki, sağ olsun ki, 30 il həsrətində olduğumuz, hər gün səksəkə ilə oyanıb, necə deyim sizə, o qanlı, qadalı günlər yaşayıb, bugünə gəldik, çıxdıq, amma bizim o qəhrəmanlarımız 44 günə, 23 saada biri var, düşünün, Qarabağı bizə 44 günə, 30 illik yolu 44 günə qayıtdılar. Terror, bütün dünya terroristlərinə mübarizə aparır. Amma, bəli, amma bizim Azərbaycanın qəhrəman oğlanları 23 saada teröristlərin kökünü kəsdi.
Azərbaycandan təmiz kökün kəsdi. Yenə deyirəm, bəli, başınızı tük tutun, ay ata, biz sizi yenə deyirik, bütün Azərbaycan üçün, bax bu azad respublikada yaşadığımız üçün sizin evlatlarınıza minnətdarıq, biz sizi kimi valideynlərə minnətdarıq, onun üçün də siz kök ötürməyin ki, mənim evladım, xeyir, sizin evladınız bu dəqiqə ruhu da şaddır. Çünki bu qədər ananın, bu qədər körpələrin, qatillərini məhv elədilər. Bəli. Məhv elədilər. Xocalının qisasını aldılar. Bəli, Xocalının qisasını aldılar. Biz illərlə, yenə deyirəm, tədbirlərdə gedirdim, çıxış edirdim, bəzən düşünürdüm, deyirdim, ilahi, ya Rəbbim, görəsən biz o günü görəcəyikmi, biz o Xocalıya dönəcəyikmi? Mən, cənab Ali Baş Komandanım, o Xocalıya bayrağı sancanda mənim sevincimi həddi hüdudu yox idi. İnanın, Allahın dostum, mən ancaq dua edirdim, dedim, Allahım özün qoru, Allahım bu Ali Baş Komandanımı özün qoru, şəhidlərimi ruhun şad elə, bu nə gözəl günü biz yaşayırıq. Valla bir cavanlıq yaşı, bir gənclik yaşamadıq. Bizim devrin uşaqları müharibə şəraitində yaşadı. Amma sizin evlatlarınızın sayəsində artıq bizim gələcək nəsilimiz çox rahat, firavan, suveren, azad bir dövlətdə yaşayacaq. Terrorçu olmayan Azərbaycanda, terroristin kökü kəsilən Azərbaycanda, işğalçının kökü kəsilən Azərbaycanda, qan içən erməninin kökü kəsilən Azərbaycanda yaşayacaq ki, o işi görən bu oğullardır. Bax, bu sahil kimi oğullarımızdır. Allah sizi durduqca var eləsin, əziz qardaşım. Çox-çox minnətdarıq. Bax, bu dəqiqə Space televiziyasını izləyən bütün Azərbaycanlılar adından. Space televiziyası bütün dünyada yayımlanır. 50 milyonluq Azərbaycanlılar adından qarşınızda baş əyirik, təzim edirik. Sizə borcluyuq, sizə ömür boyu borcluyuq və borcunuzdan çıxa bilmərik. Çox-çox minnətdarıq sizə. Sizə və sizin timsalınızda bütün şəhid atalarına. Allah sizləri var eləsin. Sahilin qonağı kimi bizi hər dəfə qəbul eləyəsinizmi burada? Hər gün, hər saat. Həmişə. Allah sizi var eləsin. Qapımız, qapı, bu qapı hər kəsin üzünə açıq, dəyiz tamaşaçılarımız. Bu qapı, bu ev bir ziyarətgah qapısıdır, bir ocaq qapısıdır. Bu ata sizi hər gün, hər dəqiqə özünün dediyi kimi qarşılamağa hazırdır. Bax, bu evdə, bax, Elxan qardaşım, bax, bu bir stəkan çay ki var. Bax, bu ocaq deyilə bir ziyarətgahdır. Bax, bu çayı içmək hər adama nəsib olmur. Bizə nəsib olur, bu komandaya nəsib olur. Allah sizə də nəsib eləsin. Hə, Elxan qardaşım? Və mən dövlət başçımızı özümü tutub demək istəyirəm ki, siz xoşbəxt dövlət başçısınız ki, bu cür gözəl bağlar, Azərbaycan bağları sizin bir fərmanınızla, bir əmrinizlə canını odatdılar. Xəritəmiz bütövləşdi, torpaqlarımız alındı, qarşılarında baş əyirik, əllərini öpüb ovunuruq. Xoşbəxt oluruq ki, biz o insanların ki, bir bala yetişdirib min oğul qazandılar. Bugün onlar bizim analarımızdır, bizim atalarımızdır. Biz onların qəlbini ovuda bilməsək də, hər zaman çalışırıq Space televiziyası olaraq, Qarabağ Azərbaycanı versin, onların yanında olaq. Həmişə onlara təskinliyi verə biliriksə, özümüzü xoşbəxt sayar ki, çoxsa bir anlıq da onların yanında olduq. Amma bugünkü kimi təsirli bir anımız bəlkə də olmamışdı. Tez-tez ziyarət edir, şəhidlərimizi başımızın borcudur. Mən bir daha təşəkkürümü edirəm Space televiziyasına. Yəni, mütəmadə olaraq yeganə televiziyadır ki, digər televiziyalarımızda elə verişlər, amma Qarabağ Azərbaycanlı verişini səbirsizlə gözləyən insanlar var. Bəlkə də Elzi xanım, Seyircan da, mən də artıq 30 ildən çox səhnədəyik. Bu qədər bizə olan sevgini biz hiss etməmişdik ki, o zaman ki, kimsə bizə yazır ki, Qarabağ Azərbaycanlı verişi və hansısa bir sənətçi, hansısa bir şəhidin. Mənim qardaşım da qazidir, onu dönə-dönə deyirəm. Bəli, qəhrəmandır, özü də qəhrəmandır, birinci Qarabağ müharibəsi. Mən o acını hiss edirəm. Mən qardaşımızdan söhbət edəndə, bizim balaca qaqaşımız da var, bizə şəhidimizin qardaşıdır və bacısının həyat yolaşan danışanı deyirəm. 92-ci illərdə hər məhəlləmizə tabut gələndə 9 mərtəbəli binalar idi. Hamımız qaçırdıq, dedik ki, fərqi yoxdur kimin uşağıdır, o bizim qardaşımız bizim məhəllədən gelib. Bizim balamız da, sahil balamız da, bizim ürəyimizdir, canımızdır. Mən təsəvvür edirəm sizin halınızı, amma yenə də başınızı dikib durursunuz. Bizim atamız deyir ki, vətən sağ olsun, dövlət başçımız sağ olsun və dərdinizə şərikik. Bilin ki, o tək sizin evladınız deyil, bizim də balamızdır, qardaşımızdır, oğlumuzdur və qürurumuzdurlar. Bəli. Bizim qəhrəman oğlumuzun qardaşı. Adın nədir? Ziyəddin. Ziyəddin indi 16 yaşı var, düzdür. Ziyəddin bəlkə də bugün hələ onun fərqində deyil.
kimin qardaşıdır. Ziyəddin bəlkə də hələ o yeni yetməliklə o dərəcədə də dərk etmir ki, bir qəhrəmanın qardaşı olmaq və bütün ömrün boyu sən o adı, o qürurlu adı çiyinlərində daşıyacaqsan. Sən artıq hər addımına, hər hərəkətinə, hər davranışına fikir verməli olacaqsan. Böyük bir məhsuliyyəti sahil sənin çiynində qoydu, getdi. Həm ailəni, ananı, atanı sənə tapşırıb, həm də böyük bir fəxirli adı sənə tapşırıb, gedib. Hamı səni görəndə deyəcək ki, hansı Ziyəddin? Qəhrəman sahilin qardaşı Ziyəddin. Böyük məhsuliyyətdir. Əziz balam, böyük məsuliyyətdir, o məsuliyyət sənin çiynindədir. Dedim ki, mən verilişdən kənar söhbət elədim əyətdə, sahil balamızın noyabr ayında toy məclisi olmalıymış. Nişanlıymış, toy məclisi olmalıymış. Allahın qisməti inşallah biz gələrik, bax bizim balacaqa qarşımızın nişanına, toyuna və ərz edərik ki, biz sahilin adına gəlmişik, biz sahil isən yanında. Bu evdə toy səsi gəlsin, bizi çağırasınız, bizi dəvət edəsiniz, sevə-sevə gələk, qəhrəman balamızın qardaşının xeyir işində gələk iştirak edək. Mən təşəkkür edirəm, burada bizim qəhrəman oğlumuzun yaxınları var, xalaları, bibiləri, bütün qohum əqrəbası buradadır. Hər birinizə təşəkkür edirəm, bugün əziyyət çəkmisiniz, onun adına süfrə hazırlamışsınız, bax bu çayı dəmləmişsiniz, əlləriniz var olsun, çox minnətdaram, çox təşəkkür edirəm sizə. Azərbaycan əskəri Dayanma get irəli Şuşa Füzuli Ağdamı Laçını Kəlbəcəri Qaytar geri Zəngilanı Qubadlını Cəbrayılı Xocalını Qaytar geri Unutma şəhidlər ölməz Doğma vətən bölünməz Bir kərə yüksələn bayraq Bir daha ölməz Sahil ələ uşaq olmuyor. Sahil deyə, gülə, danışa, hörmətciyil. Gəlib gedəndə gəlib bizi ilə görüşüb sonra yola çıxardı. Onu 29-u, onun üçün paltar edəcəkdi. Nişan aparmışdık, paltar edəcəkdi. Hə, yəni qız toy edəcəkdi. Qız, qız toy edəcəkdi. Gəldi, gəldi, danışdı, dedi ki, yox, qoy gedim bu səfər, gəlim, sonra gedərik. Paltar aparır. Yəni getməyə də bilərdi. Yəni icaz alıb getməyə bilərdi ki, mənim qız toy. Getməyə bilərdi, handa qız toyum var. Yox, dedi ki, gedirəm. Əli bil ki, uçurdu. Asıl elim, gedirəm dedi. Dediniz ki, getmə. Ha, dedi. Anası dedi. Anası dedi ki, getmə. Yan nişan aparacaq, paltar aparacaq. Dedi, yox, gedirəm. Getdi. Getdi. Ürəyi, canı əli bil oradaydı. Bir telefonu bəndi. Biz evdə rahat yatırıq. Balalarımız, nəvələrimiz, nəticələrimiz. Hamısı rahat yatır, onun sahəsində yatır. Onun ruhu şad olsun. Allah rəhmət eləsin. Allah atasını, anasını səbri versin. Qardaşının ağıllı, kəmallı olsun. Qardaşınız adını yüksəlsin, adını yüksəlsin. Amin. Sağ olun, siz də sağ olun. Allah köməkiniz olsun, oradan ora gəlmişsiniz. Çəkirsiniz, hörmət qoyursunuz. Siz də sağ olun, Allah ömür versin sizə də. Yaxın qohum əqrəbaları, anası, atası, bacısı, qardaşı, həyat yoldaşı, evli, ailəli olan şəhidlərimizin, xanımları, Oğlu, qızı, övladları, yəni şəhidlərimizin yaxın qohum əqrəbaları doğrudan da bir əmanətdir. Yadigardır, şəhidlərdən bizə qalan yadigardır. Dövlətimiz, dövlət başçımız, cənab prezidentimiz İlham Əliyev, birinci xanımımız Mehriban xanım Əliyeva, birinci növbədə Azərbaycan xalqı içərisində diqqət göstərdikləri, qayğı göstərdikləri, sevgilərini göstərdikləri bu ailələrdir, şəhidlərin doğmaları. Biz də onlara baxırıq, onlardan öyrənirik, onlardan nümunə götürürük və öyrənirik ki, şəhidin ailəsinə birinci təzim etmək, Şəhidin ailəsini sevmək, hörmət etmək, rəğbət etmək lazımdır. Bunu hər birimiz övladlarımıza öyrətməliyik.
Məktəbdə müəllimlər öyrədirlər. Çox təşəkkür edirik müəllimlərimizə. Biz də valideyn olaraq öyrətməliyik ki, bax bu şəhidin bacısıdırsa, bir məclisə şəhid bacısı girəndə ayağa qalxmaq lazımdır. Ona yer göstərmək lazımdır. Çünki o bir əmanətdir. O bir yadigardır. Allah sizi var eləsin. Gözəl bacım, sahilin qonaqlarıyıq biz. Gözəl qızım, bax nə yaxşı deyir, xoş gəlmişsiniz. Ziyəddinin toyuna çağırarsan bizi. Hə, gözəl qızım. İnşallah bu qapınızı növbəti dəfə gəlib açarıq. Bax, Elza xanım da gələcək, İlxan müəllim də gələcək, Qəmər xanım da, Mahirə xanım da, mən başda gələcəm. İnşallah bu evə bizi toya çağırarsınız. Hə, nənə? Çağırarsınız? İnşallah. Süfrəniz hər zaman yaxşı qonaqlarla əhatələnsin. Sahilin adına bu qapını yaxşı insanlar döysün, yaxşı insanlar açsın. Evinizdə bundan sonra yalnız və yalnız şadlıq olsun. Sevinç dolu günlər keçirəsiniz, qürur dolu günlər keçirəsiniz və o qüruru yaşaya biləsiniz. Ki, bu qapıdan bir qəhrəman oğul çıxıb. Adətən dəbdəbəli evlərdə böyüyən uşaqlar var ki, valideynlərinə deyirlər ki, mənə neynəmirsən, mənə neynəmirsən. Görün, baxırsınız, kəndin bir belə... Kənd, Evdağ kəndinin ucqar bir kəndində gedib Qarabağı bunlar 30 il vüqar, şəhid vüqarımızın elə bil 30 ili torpaqlarımız düşmənlər tapdağındaydı. Elə bil doğuldu vüqar 30 il tamamında torpaqları. Necə ki, Ali Baş Komandanımız deyir, mən seçildiyim müddətdə böyüyən uşaqlar qəhrəman oldular. Yəni onun çıxışlarında, onun tövsiyələrində, onun müdürlük kəlamlarında böyüyən uşaqlar, belə ata ilə ananın, yəni ki, sizin o sözünüzdə böyük bir hikmət var ki, kəşkə oğlum mənə bir dəfə incidiydi, mən deyərdim ki, bir dəfə məni incidib də. Mən sahil balamızın şəkilini görürəm, onun ordenlərini görürəm, onun ordenlərinin təltiflərinin qarşısında başı əyirəm. Biz hər bir zaman sizin yanınızdayıq, hər bir zaman olmuşuq, olacaq da. Baş əyir qarşınızda, baş əyir. Mən xalqımızı nəyə görə çox sevirəm? Hər birimiz xalqımızı çox sevirik. Birimizin yanında, arxasında olmağı, durmağı bacarırıq. Həmin günlərdə, 2-ci Qarabağ müharibəsində Dilbər xanımın yeganə gözün ağarası balasının həyat yoldaşı, Səxavət qardaşımız var ki, xüsusi təyinatlardadır və onun körpəsi yenicə dünyaya gəlmişdir. Və bu günlərdə də son antiterror əməliyyatlar zamanında Səxavət yenə döyüşlərdə idi. 2-ci Qarabağ müharibəsi yenə döyüşlərdə idi. Hər birimiz səhərə qədər yatmadı. Onu bir üzə vermədik, zəng vurmadıq ki, hər bir Səxavətin simasında bütün bağlarımız üçün dua edirdik ki, ay Allah, heç nə olmasın, bir dırnaqları qırılmasın, bir başa ağrımasın. Amma nə etmək olar ki, müharibə qurbansız olmur. Müharibə şəhidsiz olmur. Və vətən də şəhidsiz vətən olmur. Bəli, Nurayna xanım. Torpaq şəhidsiz, torpaq olmur. Torpaq əgər uğrunda ölən varsa, vətən adlanır. Biz niyə vətən deyirik, niyə Azərbaycan deyirik, niyə o bayrağı sevirik biz? O bayrağın, o üç rəngli bayrağımızın, o aylı, ulduzlu, hilallı bayrağımız uğruna oğullarımız təkcə bu 44 günlük müharibəmizdə deyil. Üzü bəri Azərbaycana... Əl uzadan düşmənlərin həmişə əlini kəsiblər oğullarımız və canlarını bu torpaq uğruna, vətən uğruna qurban veriblər. Ona görə biz bugün Azərbaycanıq, ona görə biz bugün varıq, elə ona görə də Ali Başkomandan sərkərdəmiz, bax bu oğulları ilə bu müzəffər ordu ki deyirik qalib ordu. Ordu fərdlərdən ibarət olur, sahillərdən, vüqarlardan, mübarizlərdən. O ordu birləşdi, bir qalib ordu yaratdı, başında da bizim sərkərdəmiz. Əslində xoşbəxtdir ki, bu günləri gördük, illər keçəcək. Çünki artıq müharibə bitdi. Necə ki, Ali Baş Komandanımız dedi ki, Qarabağı münaqişəsi mövzusu bağlandı. Və inşallah Zəngəzura tanklarla yox, maşınlarla gedəcək. Amma gələcək nəsillər sahilləri, vüqarları, mübarizləri bir nağıl kimi, onlar həsət aparacaqlar ki, biz niyə bunları görməmişik? Amma biz bunları həm canlı görmüşük və bunların qəhrəmanlığı bizə yeni mövzu verir ki, biz əsərlər, simfoniyalar, baletlər, operalar, qəhrəmanə odalar, oratoriyalar, romanslar bəstələyək. Mən fəxr edirəm ki, doğrudan da Azərbaycanın bir bəstəkarıyam və belə qəhrəmanlarımız var ki, ömrüm nə qədər ki var, mən öz şəhidlərimizi, öz qəhrəmanlarımızı, öz əsərlərimdə tərənnüm edəcəyim. Və bugün biz fəxr edirik ki, Azərbaycanımızın, necə ki, o tankı Albert Agarunovun vurduğu tankı gətirdi, qoydu Qənimətlər Parkına və bizim Yahudi əsirli, Rus əsirli milli qəhrəmanlarımız da var ki, biz hətta onları da öz musiqilərimizdə, öz şiirlərimizdə, öz əsərlərimizdə vəsf edirik. Buna görə də
biz fəxr edirik ki, Azərbaycanlıyıq və Qarabağ Azərbaycandır. Yenə də deyirəm, Space televiziyasının bütün tamaşaçıları adından əziz atamız, əziz anamız, minnətdarlığımızı bildiririk. Bu süfrədə oturmaq, bu süfrədə əyləşmək fəxarətdir, fəxirdir. Hər kəsə qismət olmur. Mən sizin hər birinizə arzu edirəm ki, bizimlə bərabər bax bu müqəddəs evlərdə, bu müqəddəs ocaqlarda olasınız. Biz Space televiziyasının Qarabağ Azərbaycandır proqramı bu dəfə Şabranın Dağbilici kəndindəydik. Qəhrəman oğlumuz Sahilin qonağıydık. Allah sizi var eləsin, çox sağ olun, bizi evinizdə Sahilin qonaqları kimi qəbul elədiniz. Minnətdaram sizə, evinizə inşallah xeyir işə gələcək, ziyarətinin xeyir işinə gələcək. Özünüzdən müğayyət olun. Biz bu vaxta qədər bu evə Telman qardaşın evi kimi qədəm qoyurduq. Amma indi bundan sonra bu evin bir Sahilin evi olaraq, Sahilin ziyarətgahı olaraq gələcək inşallah. İnşallah evinizə xeyir işlərə gələcək. Çox təşəkkür edirəm bizi qəbul elədiyinizə görə. Minnətdaram. Görüşəcəyik yerə sizlə. Və əziz tamaşaçılarımız, Space televiziyasının dəyərli tamaşaçıları. Doğrudan da hər dəfə şəhidlərimizin, müqəddəs şəhidlərimizin evində ziyarətdə olub, bax bu evdən çıxanda sanki insan özündə bilmirəm, mənəvi bir yüngüllük hiss edirsən. Sanki düzdür, biz onların heç vaxt borcundan çıxa bilmərik, amma sanki şəhid özü bizi yola salır. Sanki şəhid bizə gülümsüyür, sanki onun üzü gülür ki, siz mənim anamı, atamı ziyarət etdiniz. Siz mənim əzizlərimi azacıq da olsa, bir neçə dəqiqəlik də olsa sevindirdiniz, düzdür mü? Çox sağ olun, çox minnətdaram. Nur içində yatsınlar. Şəhidlərimiz bizim heç bir zaman ölmür. Onlar öz adları ilə ölümsüzlüyə imza atırlar. Necə ki, Quranda yazır ki, şəhidlər ölmürlər, onlar səmada Tanrı tərəfindən ruzilənirlər. Çox sağ olun, minnətdaram sizə, Space kanalına, bizə bugünkü bu gözəl fürsəti verdiyinizə görə. Bu o deməkdir ki, bizlər hər zaman şəhid ailələrin yanında olmalıyıq. Bu bizim müqəddəs borcumuzdur. Və övladlarımızı da hər gün, hər saat yeməmizdən qaba onların yemi kimi, qidası kimi başa salmalıq ki, sizin bugün bu dövlətdə gözəl yaşamaq üçün borclu olan bir ailələr var, şəhid ailələri, onların ruhları var. Onların qabağında vicdan borcunu yerinə yetirmək üçün hər zaman onları anmaq, onların yanında olmaq lazımdır. Bu qələbəmizə görə onların minnətdar olduğumuz kimi ömrümüzün sonuna qədər də şəhid və qazi ailələrin yanında olmaq, onların qayğısını çəkmək və onların qulluğunda dayanmaqdır. Nənə, icazə versən gedək. Səhər salamat gedin bala, Allah kömək olsun sizə, Allah canınızı sağ eləsin. Allah ömür versin, Allah yaddan çıxartmasın sizi ki, gəlib bizim şəhidimizi yad elədiniz. Allah köməkiniz olsun. Nənədən bir şey də xahiş eləmək istəyirəm. Bizim bu Sahil balamızın, Vüqar balamızın, bu bütövləşdirdiyi Qarabağ torpaqları ki var, sərhədlərimiz artıq bütövdür. O sərhədlərimizi indi qoruyan oğullarımız var, əskərlərimiz var. Bir nənə kimi o əskərlərə dua elə görək. Əlbəttə dua eləyirəm. Allah onların canını sağ eləsin. Müharibə olmasın. Allah kömək olsun ki, sayıb gəlmiş. Səhər salamət gedin evinizə. Sağ olun. Çox sağ olun. Sağ olun. Allah sizin kimi ağ birçəkləri, ağ saqqalları ölkəmizin üstündən əskik eləməsin. Sizdən öyrənmişik vətən sevgisini, torpaq sevgisini. Var olasın. Sağ olun, salamat qalın. Ətirli bir səhərin xəbərini aldıq. Dedilər ki, başlayıbdı əskər qisasın. Murov dağın zirvəsində bayraq ucaldı. 44 günə vətənin yarası sağaldı. O gün bütün Azərbaycan ayaq üstə. Yetişdi o müqəddəs an, qeyrəti göstər. Əskərimi güllələyənlər namaz üstə. Qardaşları hər birinin qisasını aldı. Tarixə yazıldı bugün qələbən sənin. Unutmarıq heç bir zaman heç bir əskəri. Millətin vətən yarası sağalıb artıq. Cənnətin qapısından baxır şəhidlərin. Tarixə yazıldı bugün qələbən sənin. Unutmarıq heç bir zaman heç bir əskəri. Millətin vətən yarası sağalıb artıq. Cənnətin qapısından baxır şəhidlərin. Tarixə yazıldı bugün qələbən sənin.